gənclər emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin məzunlarıdır. 900-ə yaxın gənc yeni mövsümdə öyrəndikləri peşə ilə müxtəlif sahələrdə fəaliyyətə başlayacaq. Neft və qaz emalı, logistika, bərbər, kompüter mühəndisliyi və sair peşələr indi gənclərin diqqətindədir. Ali məktəblərə qəbul olmaq bəziləri üçün uğurlu gələcəyin açarı hesab olunsa da, dünyada elm və texnikanın sürətli inkişafı əmək bazarında tələbləri dəyişib. İxtisasımız laborant mikrobioloq idi. Bir illik qrupda təhsil alırdıq və bu ixtisas üzrə bilik və bacarıqlarımızı mükəmməl səviyyədə artırmışıq. Peşə ixtisası gənclər üçün daha çox önəmlidir. Çünki müəyyən laboratoriyalarda və yaxud da ki, müəyyən təcrübə olunan işlər var ki, AQTA olsun və yaxud da ki, digər laboratoriyalar olsun ki, orada peşə təhsili üzrə təhsil alan tələbələr öz bilik və bacarıqları üzrə işləyirlər və öz peşəkar olmaqlarını orada sübut etmiş olurlar. Peşədə əməliyyatçı mühasib ixtisasını oxumuşam. Oxuduğum ixtisasa uyğun iş tapacağıma inanıram. Bazarda tələbat olduğu üçün, inkişaf etdiyi üçün, indiki texnologiya inkişaf etdiyi üçün mən bu ixtisası seçmişəm. Mən buradan gənclərə demək istəyirəm ki, nə qədər əlinizdə fürsət varsa, peşəyə yiyələnəsiniz. Neft kimya aparatçı operatoru ixtisasını bitirdim. Peşə mənə bir çox şeyləri qazandırdı. Hətta deyərdim ki, universitet belə, ali təhsil belə alsaq, peşə təhsilinə ehtiyac var. Emal sənayesində, zavodlarda, neft buruqlarında bu sahəyə işçilərə ehtiyac var. Düzgün peşə seçimi uğurlu gələcəkdir. Ən əsası isə yaxşı qazanc yeridir desək, yanılmarıq. Artıq sabahdan etibarən hamı əlinin qabiliyyətinə görə, beyninə görə, savadına görə öz pulunu qazanacaqdır. Peşə təhsili çox iri addımlarla addımlayır və peşə bugün həqiqətən də çox lazımlı, günün aktual sənətinə çevrilir. Demək istəyirəm ki, peşəyə gəlin, siz də peşəkar olun, peşəyə gəlin, siz də əsl sənətkar olun. Qeyd edək ki, Peşə Təhsili üzrə Dövlət Agentliyi iyul ayının sonundan başlayaraq avqust ayının 11-nə kimi tələbə qəbulu müraciətini açıq elan edəcək.